Binəqədi rayon məhkəməsində deputatlıq toxunulmazlığı ləğv edilən Eldəniz Səlimov barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı təqdimata baxıldı. Prokurorluğun təqdimatı əsasında Eldəniz Səlimov barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçildi. Qeyd edək ki, bugün Milli Məclisin növbədən kənar sesiyası çağırılmışdı və sesiyanın gedişində Eldəniz Səlimovun deputat toxunulmazlığı ləğv edilmişdi. Xatırladaq ki, iyul ayının 29-unda gecə saat 1 radələrində Xaçmaz şəhərindəki Stary Dvorik restoranında deputat Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifələrinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyi tərəfindən Baş Prokurorluğa müraciət edilmişdi. Baş Prokurorluqda isə cinayət işinin araşdırılması prokurorluğun istintaq idarəsinə tapşırılmışdı. Toplanmış material üzrə Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərinin aşma maddəsi ilə cinayət işi başlanılıb və istintaq hazırda davam etdirilir. Beləliklə, məhkəmədən sonra Eldəniz Səlimov penitensiyar xidmətinin əməkdaşlarının müşayiəti ilə istintaq təcrizxanasına aparılacaq bir neçə dəqiqədən sonra və beləliklə, deputat Eldəniz Səlimov barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilmiş oldu. Bu müddət istintaqın aparılması üçün nəzərdə tutulub.